Size ona ya mikrofon verin ya da danışması. Zülfiyə xanım öz qələmi ilə neçə-neçə show biznes nümayəndəsi məhv edib. O dünyaya göndə. Bir dəqiq Elmir bəy. O öcək ana var idi ya. İçinə gəlmişdi. 18 yaşında qız. Atası da onu qovmuş dedin. 19 yaşında. 19 yaş olsun yaxşı. Fidanı deyir. Ha, öcək ananın tərəfində idi də. Mən öcək ana. Siz heç diqqətli deyilsiniz ki, xeyir. Sən gəlmişsiniz sizə. Öcək ana. Gördünüz ki, öcək ana nahar. Ay xanım. Sonra öcək ana. Siz burada otur yatırsınız burada deyəsən. Mən o öcək ana ilə düşmənəm. Siz nə danışırsınız? Zülfiyə xanım. Sizin tamaşaçılar burada yatmağa gəlir, ya da orada qiymət edirlər. Heç məsələdən xəbərlər də yox. Üstlərin səhətdə də baxıram. Ay xanım, mən o ögey anayına burada da davaşdım, bayırda da davaşdım, yasamanda da elə mübahisə eləmiş. Sonra müdafiə eləmədim. Siz ola bəstirir. Əvvəl müdafiə eləyirdi, sonra yox. Ögey ananı. Bəli, bacılığı... Bu nə danışır? Ögey anayla əvvəldə... Deyir, bacılığı sən geləmişsin sizə. Demişsin ki, ögey ananın tərəfində qalırsan. Bacılığı. Yox, mən burada o ögey... Bacılığı sən geləmişsin. Ay qız, ay xanım. Ögey ana mənim adımı ki vermişdi deyə, mən qətiyyətlə ilk gündən fidanın tərəfində olmuşam. İlk gündən fidanın... Bu bilmir nə danışır. Bütün verilişlərə. Ay xanım. Durma, ey. O gələndə, otur aşağı. Otur sən aşağı. Fidan bura gələndə, adını vermişdi deyə, mən haqqın tərəfində... Bir dəqiqə, danışıqla fikir ver. Özü də... Ağlın da yerində olsun, qulaqlarını da aşk ilə. O ögey ana fidan bura gələndə demişdi ki, xeyr, elə ilk gündən Xoşqədəm xanım orada danışdığında demişdi ki, Zülfiyə xanım mənim adamım da orada. Sən ora gedəcəksən, mənim tərəfimdə olacaq. O sözə görə mən ilk gündən fidanın tərəfində ol. Heç nə sonra və əvvəl. Fidanı evinə apardı. İlk gündən evə aparmadım. Ancaq həmişə fidanın tərəfində oldum. Nə sonra? Heç vaxt. Oturun. Həmişə fidanın tərəfində. Bilmədiyin şeydanın. Xeyir, bilmədiyin. Bunlar belə tamaşaçı olar, gətirib otuzdursan orada. Ay bacı, mən tamaşaçı gətirmirəm, özləri gəlir. Bura tamaşaçılardır. Diqqətli ol, diqqətli. Bilmədiyi şeyi danışır. Oturun, oturun. Bilmədiyi danışma. Oturun, o xahiş edirəm, xahiş edirəm. Əsəblərimlə oynadı.